Qusarda qızılca xəstəliyinə yoluxma halları çoxalıb. Rayonda ən çox qızılca uşaqlar arasında yayılıb. Demək olar ki, bütün şagirdlər hər gün yoxlanılaraq məktəbə buraxılır. Gigiyena və Epidemiologiya Mərkəzi, Qusar Mərkəz Rayon Xəstəxanası və Məktəb Kollektivi hərəkətə keçib. Məktəbə daxil olan şagirdlərin əvvəlcə temperaturu ölçülür və sonra dərsə buraxılır. Məqsəd ölkəmizdə qızılca xəstəliyinin yayılması riskinin qarşısının alınmasıdır. Hazırda məktəbli şagirdlər arasında və az yaşlı şagirdlər arasında yayılan bu xəstəliklə bağlı həm valideynləri, həm sinif rəhbərləri məlumatlandırmışıq. Ümumiyyətlə, birinci növbə və ikinci növbə şagirdləri qəbul edərkən onlar spirtli və qızdırmalarını ölçüb sinifləri dərslərə buraxılır. Amma bundan da əlavə, biz siniflərə özüm şəxsən daxil olub sinifdə uşaqların səhhəti ilə bağlı, ümumiyyətlə sinif rəhbəri ilə bağlı, sinif rəhbərinə bununla bağlı müəyyən məlumatları alırıq. Özüm də şəxsən özüm də yoxlayıram. Əgər belə bir hal rastlaşarıqsa, sinifdə hər hansı bir uşağın səhhəti ilə bağlı problem yaşanarsa və yaxud da ki, birinci və ikinci növbə qəbul etdiyimiz şagird arasında qızdırma dərəcəsi yuxarı olan şagird olarsa, mütləq həmin an biz valideynə məlumat ötürürük və valideyn məktəbə gəlib şagirdi götürür. Şagirdi götürdükdən sonra biz həmin valideynlə də şagirdin səhhəti ilə bağlı məlumat alırıq, maraqlanırıq. Deməli, məlumat verim sizə ki, qızılça hadisələri başlanandan bəri Qusar rayonunda noyabr ayının axırından başlayaraq bugünə kimi 60 nəfər şəxsdə qızılça xəstəliyi aşkarlanmışdır ki, bunun da 46 nəfəri məktəblilərdir, digərləri isə yuxarı və ya aşağı yaş qrupası. Bizim idarəmiz tərəfindən, Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən xəstəlik ocaqlarında, daha çox xəstəlik ocaqlarında dezinfeksiya işləri aparılır. Həmin xəstə uşaqların, şagirdlərin izolyasiya olunması təşkil olunur. Məktəb rəhbərliyi ilə maarifləndirici təbliğat işləri apararaq və məktəbdə xəstəliyə yoluxmaması üçün profilaktik göstərişlər verilib tərəfimizdən və lazımi işlər də görülmüşdür bizim tərəfimizdən. Kənd məktəblərində hal-hazırda yoluxma çoxdur. Yəni şəhər məktəbinin nisbətən kənd məktəblərində çoxdur. Daha çox da rayonumuzun Bədişxala kəndində. Nadir Şah Şirinovun sözlərinə görə yoluxma halının şagirdlər arasında üstünlük təşkil etməsinə səbəb isə məktəblərin qapalı məkanda daha çox təmasda olmalarıdır. Bölgədə yoluxma halı ən çox Qusar rayonunda qeydə alınıb. Onda qeyd edim ki, yoluxanlar arasında uşaqlar çoxluq təşkil edir. Xəstəxanadan bildirildi ki, virusa yoluxanların böyük hissəsi ev şəraitində müalicə alır. Amma hazırda ona yaxın şəxsin vəziyyəti nisbətən ağır olduğu üçün xəstəxananın yoluxucu xəstəliklər şöbəsinə yerləşdirilib. Bir ay yaxındır ki, rayonumuzda da bütün respublikada olduğu kimi qızılcalı xəstələr aşkarlanır. Artıq bir neçə xəstəxanaya müraciət edib. Xəstələrin vəziyyətləri, yəni orta ağır, yüngül xəstələrimiz var. Orta ağır xəstələri bizdə infeksiyon şöbədə xüsusi bokslar ayrılıb, həmin palatalara yerləşdiririk. Tək nəfər, bir nəfərlik palatalarda xəstələr orada yerləşdirilir, müayinədən keçirilir və müalicə təyin edilmişdir. Yüngül xəstələri isə biz müraciət edən xəstələri müayinə edəndən sonra ambulator evi buraxırıq və onları həmin yaşadığı ərazidəki tibb məntəqələrinin, həkim məntəqələrinin müdürlərinə onlara nəzarəti tapşırırıq. Şöbədə bu saat yatan xəstələr var, vəziyyətləri orta ağır olanı var, yüngül olub bugün sabah evə yazılacaq xəstələrimiz də var. Dərman təchizatı normaldır. Yəni, xəstəxana tərəfindən tam təmin olunmuşuq, bütün məhlullar, digər lazım olan dərmanlarla təchizat yaxşıdır. İndi ağır olan, Bakıya göndərilən xəstəmiz olmayıb, yəni sağlama ilə bir neçə xəstəni evə yola salmışıq və hazırda da müalicə davam edən xəstələrimiz var. Böyüklər arasında çoxdur, yoxsa kiçiklər? Kiçik uşaqlar arasında daha çox rast gəlinir, xüsusilə bizdə yaş yarımlıq uşaq var bu saat, 2 yaş yarım və daha çox 5-8 yaş arası rast gəlinir. Uşaqlarda daha çətin keçir. Bizdə böyüklər olub, yəni 15-18 yaşda bir iki tələbə olub, onları ambulator yazmışam. Əsasən kiçik yaşlı uşaqlarda daha ağır keçir. Yəni bu qızılca çox belə yüksək kontagiozluğu olan xəstəlikdir. Yəni yoluxma faizi yüksək olan xəstəlikdir. Ona görə
Yani birincisi uşaqlar hələ ki aşkarlanıb da evdə onları təcrid eləməlidir. Ayrı otağa yerləşdirməlidir. Kontakt o biri uşaqlarla, digər uşaqlarla kontaktı kəsməlidirlər. Biz də bir məktəbə getmişdik yaxın kənddə. Orada yəni müayinələr apardıq. Yəni orada dedik ki, qızdırmalı əgər uşaq varsa dərsə buraxmasın, kontaktda olanlara nəzarət olsun. Bütün bu tapşırıqları vermişik. İndi bu xəstəliyin belə çox yayıcılıq qabiliyyətini, yəni çox xəstələndirmə qabiliyyətini nəzərə alaraq tövsiyəm valideynlərə tövsiyəm olardı ki, uşaqları vaxtında peyvənd elətdirsinlər. Bu xəstəliyin peyvəndi var, 1 yaşında və 6 yaşında peyvənd olunur. Məsləhət odur ki, ancaq uşaqları peyvənd elətdirsinlər. Peyvənd olan xəstənin riski var mı ki? Peyvənd olan xəstələrin %95-ində yoluxma olmur. 5% ola bilər, yoxsa yəni yoluxma olmur. O da yüngül keçir. Buna görə ümumiyyətlə xəstəxanada xəstələr üçün yaradılan şərait nə yerdədir? Dərman təchizatı nə yerdədir? Mən dedim, yəni dərman şəraiti də yaxşıdır. O da bildirildi ki, Səhiyyə Nazirliyinin əmr və təlimatlarına uyğun olaraq Gigiyena və Epidemiologiya Mərkəzi əməkdaşları daha çox yoluxma qeydə alınan təhsil müəssisələrində dezinfeksiya işləri aparır və məktəb rəhbərlərinə lazımi tövsiyələr verir. Emin Kərimov, Nihat Zeynalov, CES TV, Qusar.